Bugün bir çox rus təyyarəsi və pilotu həlak olub. Onlara qarşı ənənəvi nifrət başa düşüləndir, çünki onlar şəhərləri atəşə tutur, dinc insanları, uşaqları güllələyirlər. Lakin biz Avropa ordusuyuq, Avropa dövlətiyik. Əsirlərə qarşı barbar rəftara qəti şəkildə qarşıyıq. Səbəbini izah edəcəm. Əvvəla biz insanlığımızı itiririk. Müharibədə sağlam şüuru qorumaq lazımdır. Biz sülhün döyüşçüləriyik, faşist deyilik. Şeytanın vəsvəsəsinə müqavimət göstərin, çünki sağ qalsanız belə bu şeytana uduzmaq deməkdir. İkincisi, qərb tərəfdaşlarımız və beynəlxalq ictimaiyyət belə faktlara son dərəcə mənfi yanaşır. Bütün lentə alınan videolarda hədə qorxularla birincisi, siz Cenevre konvensiyasını pozursunuz. İkincisi, bununla siz qərbdəki, dünyadakı Ukraynanın Cenevre konvensiyasını pozduğunu iddia edən şəxsləri gücləndirirsiniz. Hər şey o qədər də sadə deyil. Bizim üçün insan amili var. Biz hərbçidən maksimum onun olduğu hərbi hissənin adını, öz adını və soyadını soruşa bilərik. Güya bizim onları güllələyəcəyimizlə bağlı böhtan dolu videolara ehtiyac yoxdur. Vicdanınız olsun. Nə özünüzü, nə ölkənizi, nə də dövlətinizi pis vəziyyətdə qoyun. Yadda saxlayın ki, ölkədə cinayət işləri üzrə prokurorluq işləyir. İndi Ukraynaya da hərbi cinayət təqdim ola bilər. Gəlin Avropa ordusu olaq. Avropanın müharibəsi çox keyfiyyətli, effektiv və humanistdir. Onlar milyonlarla cinayət törədə bilərlər, amma biz bunu edə bilmərik. Nə Tanrı qarşısında, nə yeryüzündə qanun qarşısında, nə beynəlxalq ictimaiyyət qarşısında. Əsrlərlə yalnız humanizm dəyərləri çərçivəsində rəftar olunmalıdır. Avropa vəziyyəti çox təkmilli, effektiv, но и человечно.